Burada da benim yitliğim kırılsın. Sen de bunu tehdit durmağına baksak ola. Vur! Temiz tığlattı məni. Oynaqlama ha. Ne qarıyır bu kız kimi tutaşır? Qadan halin ne olur kızdır ana? Maksud 9. Aşıq ve aşık. Vur! Elü belə bir ki. Finish her! Aksakal ne arıyorsun? Fatalitim eləcəksən məni. Dərdin halin mən zənaxaylağını fatalit eləyə bilmərəm. Dayan, bunu tutuyorum bir. Mən bu sazla deyib sən də bir qulaq as, gör nə deyirəm. Bir qulaq as. İgid odur, yıxılanı vurmasın. Zənə xaylağına əl qaldırmasın. Aya hilə eyləməsin, kələk qurmasın. Səni fatalit eləmərəm mən. Sağ ol, Ayaşıq. Ağrın alım. Görüm sən ömür boyu Lukan kimi mərhəmətli, Raiden kimi müdrik olasan. Baş oğlu. Bu plastasyonu mən oğluma götürəcəm. Valla, mənə bax, sizdə başqa belə maraqlı nə var? Bir də belə bir segveylərimiz var. Bu nə torunla şey dərdin vəli, bu nə gedir? Beqaflı çıxırsan üstünə, ayaqlar yerimir. Amma gedirsən, dana. Kiribi. Tova. Elə şeyim olar, hə? Ayə, vay Allahıma qurban olum, elə üstə çıxırsan, o anı bana yiyib gəcərsən. Sən Allah eləndir. Yaşılbaş sona kimi süzürsən, maşallah. Qov bunu sazla deyim. Qoy bir sazı sinəmə aləm, sinəmdə olmayan nədən verəm, sən Allah. Deyər yaşılbaş sona kimi süzürsən, cümlələri muncuq kimi düzürsən, abaj oğlu bilmirəm, uçursan, yoxsa gəzirsən, dərdin qalım, o sevgiyədə sən bir dənə mavir. Ay nazənin, ay qavağın altından, nə yüksək çəkilir qara qaşların, gözlərin süzülür, canın üzülür, vurur rəymə yara qaşlar. Məzar, yığışdır da bunu. Kim qoyub bunu bura? Deyir, ələsgərəm, hər ilimdən halıyam. Dedim gözəl, sən təbibsən, mən yaralıyam. Dedim nişanlıyam, özgəm alıyam. Sındı qol qanadım, yanıma düşdü. Bacı oğlu, darıxma, dərdin əlim. Vaxt gələr, sən döz yarını taparsan. Maksud, sənin axırına çatmaq mənə borc olsun. Ardı var.